Və bu il dəfədə burada iştirak edənlər sayı 1200-ə yaxın yəni uşaq iştirak edibdir. Coğrafiya genişlənir, çoxsaylı bizim məktəblilər bu müsabiqəyə maraq göstərirlər və müsabiqədə öz əsərlərini təqdim edirlər. Bizim müsiflər heyəti çox ciddi şəkildə bunların seçim prosesində iştirak edib. Onların arasında bizim tanınmış rəssamlarımız, professionallar var, mütəxəssislər var. Və bu seçim prosesi kifayət qədər ciddi şəkildə aparılıbdır. Mən hesab edirəm ki, burada iştirak edən hər bir uşağa da, onun valideyninə də, onun müəllimlərinə də təbrik düşür. Onlar doğrudan da bu müsabiqəyə qatılmaqla elə bil ki, öz yaradıcılıq potensiallarını ortaya qoymağa çalışırlar. Burada kimin əsəri nümayiş olunursa, mən ona öz təbriklərimi çatdırmaq istəyirəm. Bu uşaqları təbrik edirəm. İnanıram ki, onların arasında gələcəkdə yaxşı, böyük rəssamlar çıxacaq. Onların qabaqda Rəssamlıq Akademiyasına qəbul gözləyir. İnanıram ki, onlar qəbul ola biləcək də. Və hər birinə xoşbəxtlik arzu edirəm. Can sağlığı arzu edirəm istəyirəm. Qoy bizim bu uşaqlarımız belə vətənpərvər, əmur rüyədə böyüsünlər. Vətənimizə, millətimizə layiqli evlatlar olsunlar. Bu tədbirin təşkil olunmağında doğrudan da çox böyük zəhməti keçib Xətai Sənət Mərkəzi, onun rəhbəri Zahid müəllimin timsalında da hər kəsə minnətdarlığımı bildirmək istəyirəm. Zahid müəllim, buyurun sizə də bir-iki kəlmə söz verək, sonra diplomları təqdim edək. Əziz balaca dostlar, sizi salamlayıram. Çox sağ olun ki, bizə dəstək durmuşsunuz, bu sərciyə əsər vermişsiniz. Doğma diyar uşaq rəsmi müsabiqəsi əslində bizlərin yox, sizlərin müsabiqəsidir. Hansı ki, gələcəkdə bu sizin ilk imtihanlarınızdandır və sizin həyata, vətənə məhəbbətinizdə, vətəni sevməyinizdə, müstəqil ölkədə yaşamağınızda böyük təməl olacağına inanırıq. Sağ olun ki, buradasınız. Biz çalışmışıq ki, gözdə işləyən uşaqların əsərlərini seçək. Yenə haradasa məlum-məlum dəymiş şeylər var. Xahiş edirik. Bacardığınız qədər qoyun, göstərsiniz siz səsini. Çünki zaman geçdikcə bu müsabiqə, bəlkə 1200 yox, 2000 əsqıdır, 3000 əsqıdır uşaqı əhatə edəcək. Onda sizə yer olmaya bilər. Xahiş edirik ki, öz üzərdiniz daha yaxşı işləyin. Sağ olun, təşkür edirik. Sağ olun. Başlayaq diplomları verməyə, dövlət rəsim qələliyəsinin deməli, fərqləndirdiyi iki uşaq var bu müsabiqədə. Deməli, bunlar belə deyim ki, nəzərdə tutulmadı. Biz müsabiqənin ümumi şərtləri daxilində buna baxdıq və bu uşaqlar əl işlərini xüsusi dəyərləndirdik. Hesab edirəm ki, bu yəni müsiflər heyəti də nə qədər obyektiv şəkildə bu məsələyə yanaşdığının sübutudur. Mən ilk öncə o iki uşağı
bura dəvət etmək istəyirəm. Əgər onlar buradadırlarsa, buyurarlar. Deməli, burada diplomda yazdım. Doğma diyar Respublika Şah müsabiqəsində fərqləndiyinə görə Azərbaycan Dövlət Rəsmi Qalereyası tərəfindən təltif olunur. Nəzrin Əliyeva. Gəlin. Gəl də yaxşı. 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 Gəl də yaxşı